gün Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının gəncləri partiyanın namizədi Cənab İlham Əliyevin təbliğat təşviqat kampaniyası çərçivəsində aksiya keçiriblər. Gənclər Yeni Azərbaycan Partiyası Sabunçu rayon təşkilatının mərkəzi qərargahından başlayaraq rayonun mərkəzi parkına qədər yürüş ediblər. Aksiya zamanı İlhamla irəli şüarları səsləndirilib. Aksiyaya həmçinin Sabunçu rayon sakinləri də qoşulublar. Cahid Süleymanov, Səs TV.